Ötən gecə yağışla müşahidə edilən güclü külək Mingəçevir şəhərində də fəsadlar törədib. Şəhərin bir neçə küçə və prospektlərində aşan ağaclar elektrik enerjisinin verilməsində fasilələrə səbəb olub. Təbiət hadisəsi zamanı 20 yanvar küçəsində iki böyük çınar ağacı aşaraq minik avtomobilinin üzərinə düşüb. Hadisə zamanı xəsarət alan olmasa da avtomobilə ciddi ziyan dəyib. Həmçinin Təbriz Şəhriyar küçələri, Füzuli parkı, mərkəzi stadiona bitişik ərazidə akasiya, qovaq və digər ağaclar küləyə tab gətirməyərək aşıb. Güclü külək ticaret iaşa obyektlerinin dam örtüklerini de koparıp. Sakinler bildirir ki, gafilden başlayan külək bir neçə ağacı aşırmakla yanaşı, xeyli sayda ağacı da aşmak tehlikesiyle yüz yüze koyup. Dünən bəş külək əsəndə ağacın ikisi orada açdı düşdü aşağıya. Bunlar da önce yıxılmağa meyillənir. İkisi de deyib təhlükəli vəziyyətdə. Birlər avtomobilin üzerine düşürdü, biz yana onu başımız bura qarışmışdıq, gelip baxmadıq da. Sonradan getdik, gördük ki, iki tane ağacı aşıb orada. Qeyd edək ki, ötən gecə güclü küləyin yaratdığı fəsadlar aidiyyatlı qurum əməkdaşları tərəfindən aradan qaldırılıb. Cəmilə Nəsirqızı, Rahim İbrahimoğlu, Dünya TV.